Aprelin 3-də Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə Beyləqan şəhərində yaşayan Ramilə Əsədovanın üzərində zorakılıq əlamətləri olan meydinin yaşadığı mənzildə tapılması barədə məlumat daxil olub. Beyləqan rayon polis şöbəsinin və prokurorluğunun əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yeri və meyit müayinə olunub, maddi sübutlar götürülüb. İstintaq və əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən Beyləqan şəhər sakini Rövşən Nəsirov saxlanılıb. Dindirilmə zamanı o törətdiyi cinayət əməlini etiraf edib. Beşinə, elə fikirləşdim ki, Ramilə Əsədova adlı bir qadın bir-iki dəfə əlaqəm olmuşdur. Fikirləşdim ki, bu tək qalır. Beşinə, getdim, elə prova getdim, zəngsiz. Ondan sonra elə uzananda, mən də uzandım, çox uzandım da onu da boyun arxasından vurdum, iki dəfə sonra çöndü. Qavməsə, yəni cəmi bir 10 dənə, 15 dənə belə bıçaq vurdum. Onu da öldürdüm, evi də dedim olsa öldürmüşəm də bunu. Evi axtarmağa başladım ki, bəlkə puldan qızdan tapım. Beşini tapmadım, bir dənə elə öldürdüm, böyürdə baxdım ki, 30 manat var. Bir də boğazında nazik sif var idi. Ramilə Əsədovanı tamah məqsədi ilə qətlə yetirməkdə şübhəli bilindiyinə görə tutulmuş Rövşən Nəsirovun ətrafında aparılan əməliyyat tədbirləri ilə onun törətdiyi digər ağır cinayətin də üstü açılıb. Belə ki, istintaq və əməliyyat axtarış tədbirləri ilə Rövşən Nəsirovun ötən il oktyabrın 19-da şəhər sakini Kənan Məhərrəmovu Beyləqan şəhərindəki yaşadığı evə apararaq bıçaqla qətlə yetirdiyi müəyyən edilib. Uzandım üstünə, işinə bıçağı sırazı götürdüm, vurdum onu. Bunun boğazına bir 8-9 dənə belə bıçaq vurdum. Və ondan sonra xırıldadığını gördüm, tayin çəkdim. Gördüm ki, evdə yarımçı tikili evimizdə qazdan 1 metr. Heç 1 metr bəlkə olmazdı. Yəni qorxudan az qazdım ki, bir dənə evdən itirəm də bura, görsənməsin. Evə qəfil girib eləyən olsa, meydi görməsin. Evdə bunu saatına plöpa düşdüm, skoçlardan bastırdım. Kənan Məhərrəmovun meydi bastırıldığı yerdən ekskumasiya edilib. Faktla bağlı Beyləqan rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.